Astarada 5 yerdən oğurluq edən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupuna verilən məlumata görə polis şöbəsinə rayonun Şiyəkəran kəndində Rinat Talıbova məxsus evdən məişət əşyalarının oğurlanması ilə bağlı müraciət olunub və keçirilən əməliyyat nəticəsində oğurluğu törədən kənd sakini Raqif Mirzəyev saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı bir bükümdə heroin aşkarlanıb. Araşdırma zamanı Raqif Mirzəyevin daha 3 həmkəndlisinin evindən və bir çayxanadan oğurluq etdiyi məlum olub. Onun əsasən sahibləri Rusiyada yaşayan evləri hədəf seçdiyi müəyyən edilib. Faktla bağlı araşdırma aparılır.